Sabir bayramı her gün sizinle. Şok kalmakal maraklı konaklar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözüm. Koşul bize ve şahit olursun. Her eksklesi burada seslenen tam seninliydi. Bizim sebepler tam seninliydi. Her bir evin qonağıdır, Azərbaycan sayağıdır. Qonaqları mənalıdır, Samir ilə tam səmimi. Her gün verir ruha qida, şeir muğam o da burada. Yayımlanır bu dünyada Samir ilə tam səmimi. Məskən salıb hər bir qəlbə, adı gəzir dodaq dildə. Başlanğıcı tam 12-də Samir ilə tam səmimi. Baxan bir də baxmaq istər, baxır qoca həm də gənclər. Ümitsizə ümit verər Samir ilə tam səmimi. Samir ilə tam səmimi. Hoş gördük. Hamızdan görüşək. Seymur buydu. Ceyhan orada çıxdı. Ceyhan özün necə sən? Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Hoş gördük. Artıq... Bax, bunu istəyirdim. Niyel orkestri. Hani orkestrdən bir tərəfin gətirmişik, orkestrin. Təsəvvürünüzə gətirin, əziz tamaşaçılarımız. Orkestrin bir tərəfin gətirmişik. O orkestri bura biz sığışdıra bilməzdik. O səbəbdən də yarısı orada, yarısı burada, yarısı qalıb evdə. Evdə qalanlar da var. Hamısını salamlayırıq. Və əsas odur ki, tamaşaçılarımız bilirlər ki, mən anons eləmişdim bir neçə gün bundan öncə ki, Azərbaycanımızın sevimlisi, həqiqətən də onu hamımız çox istəyirik. Elə sənət aləmində də öz çəkisi, öz sambalı, öz hörməti olan xalqımızın arasında da elə bax öz hörməti olan Elçin Hüseynov birazdan sonra bizlə bərabər olacaq. Amma musiqiçiləri buradadır. Ansambldan bir qisim, yəni bir qırağın gətmişik. Təsəvvür edin ki, bir orkestrdir. Mən bu yaxınlarda bu ansambldan bir elçinliyində oldum. Gördüm bunların məharətini ki, başa düşdüm ki, bəli, belə olmalıdır musiqiçilər. Çox peşəkar. Çox maraqlı, sərli, səliqəli, hər şey mükəmməl. Daha hamınız xoş gəlmişsiniz. Seymurdakı da heç də ansamblın bədii rəhbəri, döyünən ürəyi. Bu musiqiçilərin hər biri doğrudan, yəni musiqi aləmində hər kəs bilir. Yəni yoldan, koldan tutma musiqiçiləri deyilə, bunlar qaymaqlardırlar.
Demek ki teşekkürlerim var. Onları edim, daha sonra ben nəğməli qonağımı da dəvət edəcəm. Mətbəximizdə bizim çok hürmətli bir xanımımız olacak. Deyəcəm kim olacak. Teşekkür ederim geyimime göre. Zozan kişi geyimlerine. Hürmətli beylerimiz gidin Zozana. Oradan geyinin, oradan gecinin. Əlaqə telefonu 050-055-302-17-17'dir. Bu arada elə həmin Zozan kişi geyimlerinin o mağazan rəhbərliyi Hüseyin bəyin de bugün doğum günüdür. Onu mən təbrik edirəm. İllər də artıq o da bizim komandamızda sayılır. Çünki hər gün maraqlı geyimləri ilə yəni məni sizin qarşınıza çıxardır. Saç düzümünə görə təşəkkür edəcəm. Mas hazırda Qurtuluş 93 yaşayış kompleksində olan Karizma studiyası var. Orada biz bir mirimiz var. O da havanın soyuqluğuna, istiliyinə, küləyinə, buranına, tufanına baxmır. Hər gün saat 9-da o salonun qapılarını taybata üzümə açır. Təşəkkür. Proqramımıza Astrik Food Mebel İstehsalı şirkətinin o cümlədən Premium Klinikasının sponsorluğu ilə baxırsınız. Hörmətli tamaşaçılarımız, Astrik Food Mebel İstehsalı şirkəti Azərbaycanda mebel bazarında öz sözünü demiş bir mebel şirkətidir. İstənilən növ mebelləri, yataq, qonaq, yumuşaq, o cümlədən uşaq, mətbəx mebellərini siz oradan fabrikdən çıxış qiymətinə alırsınız. Nəqd ala bilməyənlər üçün də sadələşdirilmiş kredit şərti var ki, sadəcə şəxsiyyət vəsiqəsinin surəti ilə alırsınız, pulunu hissə-hissə ödəyirsiniz. Teşekkürler Astrik Food Mebel İstehsalı şirketine. Diğer sponsorumuz bütün növ xəstəlikləri müalicə ve müayinə edən, istər yerli, istərsə də xaricdən dəvət olunmuş həkim mütəxəssislər tərəfindən həyata keçirilən Premium Klinikasıdır. Adına uyğun səviyyədə Premium Klinikası sizə xidmət göstərir. Premium Klinikası Bakı şəhərində 3-cü mikrorayon dairəsindən üzü Şamaxınkaya qalxanda yolun sol tərəfində yerləşir. Hər halda əziz tamaşaçılarımız yəni bir balaca səhətinizdə nasazlıq hiss eləsəniz elə o zaman siz gedin Premium Klinikasına təbii üsullarla müalicə həkimi Seyfəddin Əsəd də sizi orada gözləyir. Nömrələrimizi təqdim edirik. Seyfəddin Əsəd də 070-236-11-11 nömrəsindədir. Təşəkkürlər. Nömrələrimizi görürsünüz efirdən, efir nömrələrimizi mən istəyirəm ki, qonağımı dəvət elim çox gözlətməyim. Bəs bizim qonağımızın mikrofonu hardadır? Harda? Hə, orada. Onu mən nətər təqdim edeyim? Onu mən nətər bura dəvət edeyim? Elə deyim ki, qardaşım, böyük qardaşım. Çox istəyirəm onu. Evdə Darxanda, onun bir məkanı var. Evdə Darxanda, valla bir balaca kefim olmayanda, yəni çox yerə gedib belə pis səslənməsi, gedib belə haylı köylü tanımadığım var da belə sənə dostlarımız ki tanıdı tanımadı kimlə gəldi otururlar eləyirlər. Mən biraz kefim olmadı, biraz əhvalım olmadı. Yığıram ki Elçin müəllim hardasınız? Falan yerdəsiz. Deyir gəl gəl. Elçin Senov. Hoş geldin kardeşim. Ay çok sağ olun. Teşekkür ederim. Ben ilk növbede bizi izleyen tamaşaçılarımızı salamlayıram. Həqiqətən də Samir sənin verilişi izleyen çok sayılı tamaşaçılar var. Teşekkür ederim. Ben artık üçüncü, dördüncü defa sənin verilişinde olurum. Gələn zənglərdən görürüm. Herkes salamlayıram. Herkesin sabahları, günü hoş olsun ve belə gözəl musiqilərlə açılsın. Və sənə bir daha təşəkkürümü bildirirəm, bizim kollektivə, rəhbərliyə təşəkkürümü bildirirəm ki, bu günləri Niyel Ansambli, orkestrin bəli, müəyyən hissəsi buradadır, müəyyən sayda olan Seymur qayçılayıb orkestrin qalanı. Bəli, Seymur Kərimov, Samir, biz Nurlife'də oturanda bir neçə dəfə ben söhbət eləmişəm. Seymur Kərimov artıq 13-14 ildir ki, mənlə bir yerdə çalışır Niyel Ansamblında. Həm əsas oldu ki, dostumdur, gözəl qardaşdır və gözəl insan olduğu kimi də böyük sənətkardır. Yəni bunu Heç mənim digər ansamblın üzvlərini təqdim elə, bax, sözünü təqdim edin. Sazda kim olacaq? Sazda bizim Ramin qardaşımızdır, saz ifaçısıdır. Yəni Azərbaycanda özünüz bilirsiniz ki, bu sazı, türk sazını ifa edən barmaq sayılası sənətkarlar var. Onların da o 1-2-3 sənətkarlardan biri də Ramindir. Bəli. Sonra Seymuru qeyd elədim, nəfəs alətlərinin mahir ifaçısı.
Fərid qardaşımızdır. Onu tanımayan da yoxdur. Bəli, Fərid də qarmon ifaçısıdır. Sonra Həcidi bizim bax sintezatorda özü gözəl piyanistdir. Sonra Ceyhun Dağlını da tanımayan yoxdur. Şükürlər olsun bəli. Ki gözəl sənətkardır. Bəli, gözəl də bir son zamanlar bir qrup yaradıb. Buta ritim qrupu. Bizdə olublar proqramımızda. Hə, çox gözəldir. Yəni bir çox verilişlərdə çıxış ediblər. İnşallah bundan sonra da hələ davamlı olacaq. Sonra zərb alətlərində yenə də Camal qardaşımızdır. Həci Camal. Sonra orada onu mən təqdim edəcəm, demirəm. Bir nəfər artıq qalıb. Amma qaymağı qırağa qoymuşam. Əslində, yəni ən çox üzdə olan musiqiçidir ya, o yəni toylarda ya, ən çox o toyunu da mən idarə eləmişəm. Cəmaatın içində olan bir musiqiçidir. Dəvət edərik birazdan, davulumuz olacaq bir sözlə. Xatirə xanım buyursun, bizim çox hörmətli aktrisamız, onu da filmlərdən, teleseriallardan, Elçin müəllim buyurun, əyləşən zəhmət olmazsa. Xatirə xanımı da xoş gördük. Salam, çox sanıydı. Yox idi. Xatirə xanım da bizim bu günləri. Deyirəm ki, bir əmin onun yemək pişməklə bir əmin arası var, yoxdur, amma dəvət eləyəndə mənim xatirəmə dəmirdir. Gəlib nə istəyirsən, hazırlayacaq. Sən axırda mən aşbaz eləyəcəksən. Heç evdə mətbəxə girmək yoxdur. Təşəkkür edirəm, xoş gəlmək. Mən də tamaşaçıların sabahları xeyir olsun deyirəm sənin, bütün dünya televiziyasının əməkdaşlarının və bütün bizim gözəl xalqımızın üzünə xeyirli sabahlar açılsın. Təşəkkür, xatirə danışacağım səndən mətbəxdə. İnşallah. Buyur, sən orada bir bağlaca, çayımızı qaynatmışam sən gəlinə qədər. Biləm, Elçin müəllim çay içəndir, birazdan isti çayımızda olacaq. SMS-lərinizi gözləyirəm, hörmətli Instagram dostlarımız, tam səminin səhifəsindən girin, orada da canlı-canlı bizi izləyəcəksiniz, yəni biləsiniz. Elçin müəllim, buyurun, bir açılış eləyin, gözəl bir ifa təqdim edin, ondan sonra görək. Mən dediyim kimi bir neçə dəfə sənin qonağın olmuşam, həqiqətən sənə gələn SMS-ləri çox görmüşəm. Və axırıncı verilişdə belə qərara gəldik ki, əslində verilişdə yox, çay evində atıranda, belə qərara gəldik ki, bir çox mahallarım var ki, 2000-ci illərdə ifa eləmişəm, o mahalları çox istəyirdilər məndən. Yəni, bu günləri kimin nə istək olsa, musiqi barəsində, bəli, ifa edəcək inşallah. Bəli, sifarişləri bizi verin. Ürəyiniz tabi belə gəşək mahnıları, gəşək mahnılar, belə samballı, sayılıb seçilən mahnılar sifariş verin. Ki bizdə üzüm olsun demək, Elçin müəllim falan mahnını təqdim edin. Buyurun, eşidirik. Ağlamaqdan günüm yox, mən bu yaşqa düşəni ağlamaq.
yaşka düşeni ağlamaktan günüm ya. Ben bu yaşka düşeni ağlamaktan günüm. O güzel hanımdı, o benim canımdı, ben onun hastası. Ne güzel hanımdı, o benim canımdı, ben onun hastası, o da dermanımdı. Herisin almışam, özümü sevdirip kemende salmışam. Özümü sevdirip kemende salmışam. Kalbimin arzusu, sevirem doğrusu. Kalbimin arzusu, sevirem doğrusu. Ben onun ofsusu, deli ceylanım be. Ben onun ofsusu, deli ceylanım be. Ne güzel hanım be, o benim canım be. Ben onun hastası, o da dermanım be. Ay ne güzel hanım be, o benim canım be. Ben onun hastası, o da dermanım be. Gösterim sen işte, böyle bir güzelden tapılmaz behişte. Böyle bir güzelden tapılmaz behişte. Kalbimin arzusu, sevirem doğrusu. Kalbimin arzusu, sevirem doğrusu. Ben onun ofsusu, deli ceylanım be. Ben onun ofsusu, deli ceylanım be. Ne güzel hanım.
Təşəkkürlər. Elçin müəllim, buyurun əyləşin. Əziz tamaşaçılarımız, Niyel orkestrindən bir qrup musiqiçilərimiz bugün buradadır. Və mətbəximizdə Xatirə xanım Süleymanova, bizim sevimli aktrisamız ki, siz onu daha çox teleseriallardan, filmlərdən tanıyırsınız. Xatirə, seriallardan nə xəbər? Varsan mı tezə yeni seriallarda? Yayda çəkildim. Rejissor Rəhman Rafiqoğlunun qəşəng komediyası çəkilib. Bu yaxınlarda prezentasiyası olmalıdır, Allah qoysa. Serialdır yoxsa? Kinodur. Kino teatrlarda nümayiş olunacaq? Bu yaxınlarda prezentasiyası olacaq, təqdimatı olacaq, sonra kino teatrlar artıq veriləcək. İnşallah. Ümumilikdə neçə serialda oynamışsan bugünə qədər? 15-16. 16 serialda. 16 serialda Xatirə xanım rol alıb, bir-birindən maraqlı seriallar. Bugün mətbəximizdə də öz bacarıqlı əlini nümayiş etdirəcək. Hə, Samir, hava soyuqdur. Yerə ki, qar düşdü, mütləq isti xəmir xörəklərinə üstünlük verir bizim gözəl xanımlarımız. Əlbəttə ki, gözəl evdar xanımlarımız qədər ustalıq eləyə bilməsəm də, bəlkə ola bilər ki, bəziləri deyir ki, bu nə umac bişirməkdir. Amma fikirləşirəm ki, yəqin səhvlərimi yola verərlər. Nəsələ alacaqlar, sən gözəl əl qabiliyyətin var, mən dəfələrlə sənin qonağın olmuşam. Əlbəttə ki, mən aktrisalıqdan əvvəl anayam. Çünki o cür olanlar verirsən. Allah canıva dəyilir. Əzəqlarımız nə olacaq? Bax, xırda-xırda zəhmət olması təqdim edək. Omac üçün lazım olacaq bir ədəd yumurta. Suya əlavə eləyəcəyik onu. Bir saniyə təqdim edək sonra. Deməli, yumurtamız lazım olacaq. Artıq soğanı soydum, doğradım. Dağ eləyəcəyik onu yağda. Bir qədər yağımız lazım olacaq. Xırda-xırda soğanımız, doğranır. Soğanı xırda-xırda doğradım. Allah qoysa, onu da dağ eləyəcəyik. Quru nanəmiz var və sarı kök və yaxud zəfəran əlavə eləmək olar. İndi bizim əlimizin altında sarı kökdür, ona görə sarı kök əlavə eləyəcəyik. Sonda nanə qurusunu üstünə əlavə eləyəcəyik unumuzla. Amma biz uşaq vaxtı çox yiyərdik bu umacı, belə kənddə olanda, rayonda olanda. Biz indi şəhərlilər də az yemiş. Yəni çox yiyərdik, demək olar ki, hər gün səhər yiyirdik. İndi bunun belə texnologiyası vardı, o belə... Hə, indi bizdə yəqin ki, ələk olmayacaq. Sən olacaq varımızı təqdim edəcəm. Hə, lap yaxşı, ələklə... Omaz bu soyuq vaxtların xəmir xörəklər eləmişik. Hər gün bir xəmir xörəyimiz olacaq. Xatirə, sənə uğurlar. Buyur, sən onu həll elə. Görək, tamaşaçılarımız nə yazılar? İnstagram səhifəmizi Röya təqdim edək efirəm. Samir tam səmimi. Bu dəqiqə tamaşaçılarımız bizi onlayn-da izləyirlər. Baxaq, Ayhan yazır bizə Ərdəvildən. Bizim dostumuz Ayhan. Salamlayıram Ayhanı. Yazır ki... Orkestrada salamlar, hamıya salamlar. Gülüm yazır, salam Samir bəy, sizi və qonaqları salamlayırıq. Hansı rayonu? Tovuzdan Eyyublu kəndinə yazırlar. Lalə yazır, Əlişova, salamlar hər kəsə. Sonra Elçin Ayhan yazır, qonaqlarınızı salamlayırıq, sizi sevə-sevə izləyirik. Ramazan yazır, Ramazandı, salamlayırıq hər birinizi. Günka Əliyeva yazır. Əhməd bizə yazır, salamlayır. Möhtəşəmsiniz, Mahir yazır. Qonaqlarınızın hər birinə salamlar. Naxçıvan Muxtar Respublikasından yazır bizə. Bugün Ramazan bəyin doğum günüdür. Biz təbrik edirik. Sonra Bayramov... Vüsal yazır, salamlayır. Bizi təşəkkür edirik Vüsala. SMS nömrələrimizi görürsünüz. Rastovdan salamlar var. Baxanlara, izləyənlərə. Buyur, Xatirə xanım. Hər birinə təşəkkür edirik. Məsəl üçün, bunlar Qubadandılar. Bax, bu yazan bizə izləyicimiz. Yazır ki, Samir, necəsən? Qonaqları salamlayıram. Dünən Quba rayonuna gəlsəydi... Qubadan yazırlar bizə. Gəldüz kəndində yaşayan, Gəldüz, nə maraqlı kəndi adı da, yazır ki, Əntiqənin doğum günüdür. Bunlar bizi izləyirlər, Rusiyanın Saratov şəhərindən Savalan müəllim yazır bizə, Elçin bəydən ifa istəyirik, onu çox sevirik, 13.50 nömrəsindən yazır bizə. Təşəkkür edirik. Ayşən Tambovdan yazır, göndərir. Ayşən xanım, təşəkkür edirik sizə. Sonra İnguşetiyadan yazırlar bizə, 12.06 nömrəsindən. Güney Azərbaycandan İsfahan şəhərinə yazırlar, göndərirlər. Elçin bəydən bir ana mahnısı istəyirik. Sonra 66-81 nömrəsi bizə...
mümkündürsə analarımız üçün ilçindən ilə oxuduğu analar ana mahnısını təqdim edin. Sankt Peterburg şəhərindən 6681 nömrəsindən bizə bu SMS-i yazıb göndərirlər. Sonra Gürcistan'ın Marnaul rayonundan 1636 nömrəsindən İlçin müəllim, sonra Almanya'nın Münhen şəhərindən 7234 nömrəsindən 6804 nömrəsindən kimdir bu yazan bizə? Samara'dan yazırıq, çox bəyənirik Elçin Hüseynovu, sevindik, çox sağ olun. Samara'dan sonra oxuyacağım Sabunçu rayonundan, 43-42 nömrəsindən, ondan sonra Cəlilabaddan yazanlar çoxdur. 85-66 Gürcistandan baxırıq, sevə-sevə izləyirik, Elçin müəllimi çox sevirik bizdə, nə gözəl ki, bugün ansamblı ilə qonaqdır. Bir izləyicimiz yazır ki, İlçin müəllimi salamlayırıq, Seymuru və Ceyhunu xüsusi salamlayırıq. Nijni Novqorod'dan Ramildir yazan, bizə göndərən. Deyəsən, tanıdığınız adamdır. Ramil yazır, 45-43 nömrəsindən Seymuru və Ramili xüsusi salamlayırıq. Aha. Sıra Ağdamdan cəhbə bölgəsindən Vüsal yazır. Sizi salamlayırıq. Təşəkkür edirik. 0434 nömrəsindən Ukraynadan yazırlar. Elçin Hüseynovdan bir ifa istəyirik. Ay işığında. Bax, lap ürəyimdən xəbər verdi. Bunu, bu mahnını da illər öncə oxuyub klip çəkdirmişdim. Bəli. Mən bütün bir daha bizi izləyən tamaşaçıları və yeni qoşulan tamaşaçıları bir daha salamlayıram və bizə bax bu salamlarını göndərən, SMS yazan, istəklərini bildirən, xoş sözlərini bildirən hər bir insana təşəkkürümü bildirirəm. Və hər kəsə, bütün Azərbaycandan kənarda yaşayan bazı qardaşlarımıza deyirəm ki, Allah sizlərə dayaq olsun. Həqiqətən də qərib yerdə yaşayırsınız. Allah hər zaman sizlərə kömək olsun. Və istəklərin çalışacaq ki, yerinə yetirək. Tamam. Deməli, 1945 nömrəsi yazırıq, Astarxandan yazırıq, sizi izləyirik. Çox bəyənirik Elçin Hüseynovu, ansamblın uşaqlarına yazırlar, uğurlar, əlasınız, halaldır. Əziz tamaşaçılarımız, 88-72 Azərbaycanımızdan SMS yazmaq istəyənlər 88-72-yə, amma ölkəmizin hüdudlarından kənarda yaşayan izləyicilərim üçün xüsusi nömrə var. Samir Tam Səməmi bizim Instagramda, səhifəmizdə oradan şərhlər də yazın, biz video paylaşmışıq onun altından və onlayn-da həm də orada bizi izləyirsiniz. Reklamlar da efirimizdə hal-hazırda. Reklamlardan dərhal sonra biz Elçin Hüseynovun ifası ilə dönəcəyik. Dolma kanaldan ayrılmayın. Proqramımızın sponsoru Aztürk Wood Mebel İstehsalı şirkətidir. Sərfəli qiymətlə yüksək keyfiyyəti bir arada sizə təqdim edir Aztürk Wood Mebel İstehsalı şirkəti. Xatırlatmaq istəyirəm ki, bax bu şirkətdə siz evinizi bəzəyə biləcək qonaq otağı üçün, yataq otağı üçün, mətbəx üçün, uşaqlarınızı sevindirə biləcək uşaq otaqları üçün müxtəlif növ mebelləri sifariş verə bilərsiniz. Bir-birindən gözəl, bir-birindən dəbdəbəli, yumşaq qoltuq dəstləri də Aztürk Wood Mebel İstehsalı şirkət tərəfindən istehsal olunur. Xatırlatmaq istəyirəm ki, əgər bu mebellər sizin evinizin ölçü biçiminə uyğun deyilsə, o zaman peşəkar mütəxəssislər gəlib evinizin ölçüsünü götürür və evinizin ölçü biçiminə uyğun mebellər sizə 15-20 gün ərzində təhvil təslim edilir. Xatırlatmaq istəyirəm ki, hörmətli tamaşaçılarımız, Aztürk Wood Mebel İstehsalı şirkətində mebelləri siz fabrik qiymətinə əldə edirsiniz və əgər nəqd alma imkanınız yoxdursa, buna görə də üzülməyə dəyməz. Çünki çox sərfəli, asanlaşdırılmış kredit şərtlərimiz var. Deməli, sadəcə şəxsiyyət vəsiqəsinin surətini təqdim etməklə siz əlavə faizi ödəmirsiniz, banka getmirsiniz, o cümlədən iş yerindən arayış təqdim etmirsiniz. Bu mebelləri sizin evinizə gətirirlər və siz pulunu hissə-hissə ay-bay ödüyürsünüz. Əlaqəni belə saxlayacaqsınız Aztürk Wood Mebel İstehsalı şirkəti ilə 055 ilə 3
065 92 35 nömrəsiylə 077 270 00 86 nömrəsiylə və 012 409 08 23 nömrəsiylə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər Aztürk Wood Mebel istehsalı şirkətinə. Bir xəyala dalıb, bir ülvi varlığı yadıma salıb. Gözüm göre göre ya Rabbim anam kocalır. Ne olar ay Allah anama kıyma. Ne olar ya Rabbim anama kıyma, anama kıyma. Gözümün nurudur o aziz insan. Onsuz kainat cahan, bu kainat cahan. Yüreğim dayanar ya Rabbim anama kıysan. Ne olar ay Allah anama kıyma. Yalvarırım ay Allah anama kıyma, anama kıyma. Yetmir ne vakti aman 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 aman. Ellerin telime yetmir ne vakti, dodağın üzümü yetmir ne vakti, dodağın üzümü yetmir ne vakti. Nefesin sineme değmir ne vakti, yaman darıkmışam senin için ana. Ana kurban olmak saçlarına, ana kurban olmak saçlarına, yak saçlarına. Seni alacağım baylar iller isteyin. Ay aman ay aman ay aman aman. Seni alacağım bu aylar iller isteyin. Saçın tek ağaran çaylar isteyin. Deyrem ay sağ. Deyrem bütün balalar senden layla isteyir. Yaman darıkmışam senin için ana. Ana kurban olmak saçlarına. Ezim atmaz ana yatmaz ana. Derdiyle yatmaz ana, derdiyle yatmaz ana. Oğlum garip ellerde. Oğlum garip ellerde. Hayna çatmaz ana, hayna çatmaz ana, hayna çatmaz ana. Çolun üstedi, avazı yan hestedi, avazı yan hestedi. Bülbül çolun üstedi, avazı yan hestedi. Ana oğul esreti göremirem hestedi. Başımın tacı ana, aman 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 aman. Başımın tacı ana, dermanı yazı ana, derde hemdem olmadan ya, derde.
yerinde körpeydim, çağam deyirdim. Hərdən əzizləyib ağam deyirdin. Gah da qardaş bilib qağam deyirdin. Sözlərinə qurban olum ayana. Könüllər oxşayan söz ol demisən. Elinə obana göz ol demisən. Düzlük yaxşı şeydi, düz ol demisən. Düzlüyünə qurban olum, ay ana. Həsrət qalıb o yerlərə izlərin. Səhər axşam leysan töküb gözlərin. Ayaq getmir, heydən düşüb dizlərin. Dizlərinə qurban olum, ay ana. Özüm sənə qurban olum, can ana. Uşaqlıq illərim yolda yorulub, onların əlindən tuta biləydi. Uşaqlıq illərim yolda yorulub, onların əlindən tuta biləydim. Təzədən süd əmər bir körpə olub, günlü beşiyimdə yata biləydim. Əcəl də hökmünü geri verəydi, gəlinlik saçlarım anam hörəydi. Elə bu dəmdə qapıdan atam girəydi, özümü üstünə ata biləydin. Kiminin başından əsməyib boran, o nə vüsal bilməz nə də ki icran. Keçəndə bərədən bir ana ceyran, ofçunun başını qata biləydim. Ay, ay, ay. Ah, ay, ay, ay. Anama qurban mən olum, ay anama qurban mən olum. Anama qurban mən olum, ay anama qurban mən olum. Gecə yuxusuz qalanım, könlümə laylay çalanım. Gecə yuxusuz
analara kurban ben oldum ya. Teşekkürler Elçin Müəllim. Bak bu ifa efirə təqdim olunu olar Respublikamızın bütün bölgelerinden, bütün regionlarından, o cümleden dünyanın dört bir yanından herkes teşekkür edirlər. Allah canını sağ eləsin Elçinin yazılar ki. Teşekkür ederim. Bu cür sevindirdi. Samir Bey teşekkürümü bildirirəm. Mən bizi izleyen bütün tamaşaçılara bir daha teşekkürümü bildirirəm. Həqiqətən de mən... Demek olar ki 98-99 bu illerde bu mahnını ifa etmişim. Anama kurban məlum mahnısını. Çok popülerlaşdınız o dönemler. Bir de yana, kadar da istiyorlar. İlk ifam, ilk mahnım bak bu mahnı olub. Həqiqətən de mənə çok uğur getirib. Yani əslində həqiqətən de analara olan məhəbbətim, bütün aqsaqqallara, ağbirçəklərə her zaman bizim borcumuzdur hörmətlə yanaşmaq. Onların necə deyim, onları bizim başımızın tacıdır, başımızın üstündə gəzdirmək bizim borcumuzdur. Sən bilirsən ki, bunu demişəm, anam mənimlə qalır. Hər gün gecə saat neçədə gəlsəm, gözlüyorsun. Anamın otağına keçib, onun alnından öpürəm, əllərindən öpürəm. Mən bütün anaların əllərini öpürəm, həqiqətən də. Bax, burada musiqiçilər də bilir. Bax, bunlar da analarına bağlı oğullardırlar. Hər zaman adlarını çəkirlər. Mən də bir neçə hamısının anasının adını bilirəm. Allah canlarını sağ eləsin. Amin, amin. Və sənə də bir daha təşəkkürümü bildirəm. Həqiqətən də gözəl yerinə düşdü sənin o şeirin. Təşəkkür edəm. Gözəl yerinə düşdü. Mən onu da deyim ki, hörmətli tamaşaçılar, Samirlə əvvəldə qeyd elədi, Samirlə bu yaxında bir toyda olduq. Çox gözəl toy idarə edirsən, Samir. Təşəkkür edirəm. Çox gözəl. Həkim əlim və bizim əməkdaşlarımız mənə söyləyirlər ki, əlaqə nömrəsini xatırlat, mən xatırladacam Röya. Çünki daha çox bizim efirimizə zəhinlər gəlir bundan bağlı. İndi elə Elçin müəllimin köməkçisi buradadır. Zəhmət olmasa o yazsın, gətirsin mənə. Mətbəximizdə nə vəziyyətdir xatirəm? Təqdim eləyək, bax Mahir. Deməli, umacımızı hazırladı. Hazırlanacaq bir yemək, gözəl musiqilərin sədaları altında hazırlanırsa... Çox gözəl olacaq, inanırım. Bəli. Amma onu da deyim ki... Bax, mənə soyuq olanda... Anam bundan pişirir. Allah hamd olsun. Abi. Allah ömür versin, Allah can sağlığı versin. Soyuq deyilmənin dərmanıdır. Bizim anası Allah can sağ eləsin, Sarı anamız. Çox gözəl olmaz pişirir, ha. Çox gözəl. Allah ömür versin. Allah bütün analar ömür versin. Umacımız hazırdır. Umacımızı hazır elədik və bir qədər... Yox, yaxşıdır. Bir qədər qoyuruq, umac özünü tutsun. Sonra onu ələkdən keçiririk, irilərini... Biz ələkdən keçirmişik. Unlarını xaric eləyirik və sonra əlavə eləyirik. Bax, bu qaydada... Soğan dağı olunmuş, sarı kök əlavə olunmuş suyun içinə. Baxaq, bax, umacımız bu qaydada pişirir. Sonda da nanə qurusu əlavə edəcəyik. Buzumuz, sarı kökümüz, hamısı burada. Elçin müəllim, bu ifa təqdim olunma, inanın bizə... nə qədər izləyicilərimiz yazır, mən onlara bir nəzər salım. Deməli, bir izləyicimiz yazır ki, bu saç ustası Samir bəy, sizə Hacı Qabıldan çoxlu salamlar var. Verilişiniz superdi, qonaqlarınıza salamlar. Ana muğamı və sizin dediyiniz şeirə görə söz ola bilməz. İlçin var olsun Hacı Qabıl rayonundan. İnstagrama yazın dostlar. Elvin Əsənov yazır, Qubanın Çiçi kəndindən salamlar sizə. Baxırıq super. Hüseyin Cəlaloğlu yazır, salam Samir müəllim, İlçin müəllim, o gözəl ansamblınıza salamlar. Xüsusən də Ceyhun Dağlı və yox, Semuru yazmayıb. Əliyeva, Samir Əliyeva yazır, Samir bəy, verilişiniz çox gözəldir, uzun ömür arzulayıram sizə, uzaqdayam, anam Səmayəni salamlayıram, İlçinə halaldır. Günel Həsənli yazır, salam Samir, İlçin bəy, Xatirə xanımı salamlayırıq, Lökbətandan Elbaz müəllimdir. Təşəkkür edirik. Sonra Elçin sənin fanatlarına yazılar, Samir qardaş, sizi sevə-sevə izləyirik, efir vasitəsilə Nur şəhəri Mingəçevirə salam olsun. Yaşasın Azərbaycanımız, yaşasın Yevlax rayonu,
Hürü uşağı kendi hürmətlə Elçin Kərimli müğənni yazır bizə. Hürü uşağı Qarabağda da belə bir var idi. Nəsə yadıma düşdü. Sonra İcəlzadə 0 yazır. Salam sizə Astara rayonundan salamlıyıq. Verilişiniz çox gözəldir. Samir bəy Elçin müəllimi və Ramin qardaşımıza eşq olsun. Super. Rahib Abdullayev yazır, Qarlı Qəbələ dağlarından sizlərə salamlar olsun. Elçin bəyə təşəkkür edirik gözəl ifalar üçün, Samir xahiş edirik. Bax bu cür qonaqları təqdim edin. Musayev Kemal yazır, Samir bəy Zərdabdan Bıçaqçı kəndindən Elçin müəllimə və onun ansambluna çoxlu salamlar, xatirəyə uğurlar. Rızaev 48-81 yazır, Samir bəy sizi və Elçin bəyə salamlayırıq. Mən Elçin bəyin fanatıyam. Sizə çox təşəkkür edirəm ki, bugün Elçin bəyi dəvət edin. Misən Göyçaydan Hüngürtülü kəndindən Teyyub yazır bizə. Rahib Abdullayev yazır, Qəbələdən oxudum SMS-i, Nurlan Sintez yazır. Salam Samir bəy, sizləri və qonaqları salamlayıram. Çox gözəl keçir verilişiniz Saatlıdan. Məni tanıyan dostlara salamlar, imza Nurlan Nəsibov Sintez. Yəqin Sintez ifaçısıdır, Elçin Super. Sonra Elçin Hüseynovdan bir ifa, dağlara gedək. Dağlar qoynundan Afiq yazır bizə. Nəcəf İbrahim yazır, Samir bəy, Buzovnadan yazırıq Bakın. Kəndindən yaxşı eləyirsiniz, yazırsınız. Elmədin Bayramov 006 nömrəsindən mən Beyləqandan sizə baxıram. Elçin bəyin ürəyinə sağlıq, bizi feyziyab etdi kövrətdə həm də. Sonra şehriniz süper idi, belə bir izləyici yazır. Uğur Böcəyim 123, Samir Elçin bəy salamlayırıq, dağlara gedək imkan varsa. Əvvəlcədən təşəkkür edirik. Bir izləyicimiz yazır, Samir bəy, necə sən verilişiniz demək olar ki, hər gün izləyirik, bugünkü qonaqlarıma söz ol. Boğazım qurudu. Söz ola bilməz. Xatirə xanıma çox təşəkkürlər, İlçin super ifaçıda. Təşəkkür, bunu hamı bilir, onsuzdakı super ifaçıda yalandan tərif eləmirik. İsmailova yazır, Samir bəy, Gürcüstandan, Qardabani'dən sizə yazırıq, Elçin bəydən ifalarından doymaq olmur, belə yazır. Lamiyə yazır, Əleyküm salam Samir, Ümit qəsəbəsindən ateşli salamlar, Ümit qəsəbəsi, necə tanış gəlir? Ümit Müşvikdən yazıblar. Allah analarımızı qorusun, Elçin halaldır sənə. Anika yazır, Samir bəy qonaqlarına salamlar, verilişiniz super gedir. Elçindən ay işığından istəyirik. Mən Bakıdan yazırlar. Yevlaqlara salamlarımı da çatdırıram. Hal-hazırda efirimizdə reklamlardır. Reklamlardan sonra SMS-lərə baxacam. Diqqətiniz, nəzəriniz bizdə olsun. Niyel orkestrindən müəyyən bir qisim musiqiçilərimiz buradadır. O cümlədən, belə deyək də, Elçin Hüseynov xalqımızın sevimlisi. Mətbəxtə də umacımız bişir. Bizim sevimli aktrisamız Xatirə Süleymanova təqdim eləyəcək bu dadlı ləziz yeməyimizi. Reklamlar. Davam edirik, əziz tamaşaçılarımız, davam edirik. Elçin Hüseynov, Niyel ansamblından müəyyən qisim musiqiçilərlə buradadır. Mən əslində o musiqiçilərin əksəriyyəti ilə belə dostluq əlaqələrim var. Məsəl üçün, Ceyhunla bizim davulda bəyək ifalarını gördüyünü görəsiniz. Mamedlə çox istidadlı musiqiçilərdir. Hamısı elə, Orxanın özü, ondan sonra Fəridin özü, Həci... Bir dənə udarniklə, deyəsən, çamaq bir dəfə düşmüşük, deyəsən. Yox, Seymuru bilirəm, Seymuru daha heç dedi, Seymurla, daha heç kimi tanımayan illərdə Seymurla bir dostluq əlaqələrimiz olub, amma Allah hamıza can sağlı versin. Deməli, əziz tamaşaçılar, telefon nömrəsi deyirəm, yazın telefonunuza, bax, bu ansambl.